Rusya ordusu gece saatlerinde 56 PUA, hemçinin X-59 idare olunan aviasiya raketiyle Ukrayna'ya hücum edip, Ukrayna'nın 9 regionunda, o cümleden Kiev'de 22 kamikadze drone vurulup, paytaxtda hava hücumu haberdarlığı 3 saatten çok devam edip, şehir üzerinde bütün dronların vurulsa da, eləcə də PUA qalıqları çox mərtəbəli yaşayış binasını zədəliyib. Rusiyada isə Ukraynaya məxsus 13 pilotsuz uçuş aparatı vurulub. Dronların Rusiyanın 3 bölgəsində, Ayot, Kursk və Bryansk'da məhv edilib. Çudolu.